Qeyd almış prezidentliyə namizəd İqbal Ağazadə, buyurun. Axşamınız xeyir, möhtərəm seçicilər, hörmətli televiziya tamaşaçıları. Bir marafonun sonuna gəldik, çatdıq. Bu qısa, lakin mütəmadi həftə ərzində 3 dəfə sizin qarşınıza çıxıb nə demək mümkün idisə dedik. Mən çox şeylər sadalaya bilərdim. Çox təəssüflər olsun ki, zaman azlığı və bu zaman azlığında bizim proqramımızın sizə çatdırılmaması bəlkə kimlərdəsə xəyal qırıqlığı yaratdı. Bəlkə kimlərsə düşündü ki, daha mükəmməl proqramlar eşidə bilərdik. Amma heç bir proqramı eşitməyə məncə ciddi ehtiyacınız yoxdur. Hər şey sizin gözləriniz qarşısında baş verir. Ölkədə baş verənlər də, sosial həyatda, yaşayışınızda, gələcəyə baxışınızda, ümidli sabahlarda, hər bir şey sizin düşüncənizdə, sizin həyatınızda öz əksini tapır. Nə edək, necə edək, bu şəkildə davam edək mi? Məncə Azərbaycan seçicisi birinci növbədə bunu düşünməlidir. Düşünməlidir ki, biz sabaha necə gedəcəyik, biz sabah necə yaşayacaq, necə problemlərimizi həll edəcəyik. Əgər bütün bu sualların hamısını Azərbaycan seçici düşünəcəksə və təbii ki 9 oktyabrda seçki məntəqələrinə gedəcək. Seçki məntəqələrinə gedəcəksə hökmən bu 20 ildə dəyişməyən həyatın fonunda mövcud hakimiyyətə yox deməyi bacaracaq. Niyə deməlidir yox? Hakimiyyət 20 ildə nə bacarıb sedib? Yaxşı, pis, bundan yaxşı edə biləcəkləri də bundan sonra olmayacaq. Çox vədlər verilə bilər, çox şeylər deyilə bilər. Amma bu 20 ildə dəyişməyən bu qədər şeylər varsa, hətta dəyişənlərin fonunda bu qədər varsa, demək dəyişdirdikləri bu qədərdir. Bundan o qədər dəyişə bilməyəcək. Nə korrupsiya və rüşvətxorluq dəyişməyəcək, nə sizin sosial vəziyyətiniz dəyişməyəcək. Maaşlar cəmi 10% artacaq, o da hər seçkidən seçkiyə. Qarabağ yenidən işğal altında qalacaq. Qaçqınlarımız öz yurduna yuvasına qayıtmayacaq. Müəllimlərin, həkimlərin, təqaüdçülərin yaşayışı, dolanışığı bundan o tərəfə dəyişmə imkanı nə qədər ola bilər ki? Sizcə keçən illər ərzində cəmi 10%-dən artıq nə qədər artıb? 10%-i də hər artımdan sonra qiymətlərin bahalaşması əlinizdən almayıb, cibinizdən almayıb. Bax, bütün bunların hamısını düşünərək, balalarımızın gələcəyini düşünərək, biz hamımız bu hakimiyyətə, bu seçkilərdə yox deməyi bacarmalıyıq. Barışa, dialoga, normal mühitə söykənən bir mübarizə müstəvisi yalnız seçkilərdir. Bu seçkilərdə seçki məntəqələrinə getmək elə də böyük vaxt aparmayacaq. Amma mütləq getməliyik. Mən istəyirəm ki, Azərbaycan vətəndaşlarının gələcəyi güvənli, sosial cəhətdən ədalətli, prinsipləri qoruyan, milli mənəvi dəyərləri qoruyan, o cümlədən hər birinin üzündə sabahını gülüşlə açan bir Azərbaycan qurulsun. Bu Azərbaycanı qurmaq üçün heç də davaya, münasibətləri gərginləşdirməyə, heç də bir-biri ilə savaşa çıxmağa ehtiyac yoxdur. Sadəcə bircə gün vaxtımızın cəmi 20 dəqiqəsini, yarım saatini buna sərf edərək bu hakimiyyəti dəyişmək lazımdır. 50 seçki məntəqələrinə gedib bu hakimiyyəti dəyişmək istəsək, o dəyişikliyin qarşısında kimsə nə saxtakarlıq etməyəcək, nə nəticələri dəyişməyəcək, nə heç nə. Bugün həm də müəllimlər günüdür. Bugün 5 oktyabr Azərbaycan müəllimlərinin günüdür. Mən bütün Azərbaycan müəllimlərini təbrik edirəm. Və çox istərdim ki, Azərbaycan müəllimi insanları yetişdirdiyi şəxsiyyət kimi formalaşdırdığı kimi həm də bu seçkilərdə öz mövqələrini ifadə etsinlər. Valideynləri, özləri, bütövlükdə Azərbaycanın gələcəyi üçün səs verə biləcək bir təbliğat mexanizmində iştirak etsinlər. Nəinki bircə günlük onların üzərində olan baskı ilə, çətinliklə seçkilərin nəticələrinin xalqın və millətin, dövlətin və gələcəyimizin ziyanlı olan bir prosesdə iştirak etməklə əksinə sabahki günün özləri üçün də problem yaratmasınlar. Əziz həmvətənlərim, çox vədlər verilə bilər, çox konsepsiyalar deyilə bilər. Bircə həqiqəti çox istərdim biləsiniz. Bu həyat sizi qane edirmi sualı hər birinizin içində səslənsin. Səslənəcəksə, mən hesab edirəm ki, dəyişmək üçün özünüzdə güc tapacaqsınız. Azərbaycan gəncliyinə müraciət edirəm. Çox təbəqələrə burada müraciət etmişəm. Amma Azərbaycan gəncliyi Azərbaycanın dinamikasını, gələcəyini şərtləndirən ən böyük qüvvədir. Azərbaycan gəncliyi bu seçkidə öz sözünü deməlidir. Azərbaycan gəncliyi bu seçkidə Azərbaycanın gələcəyini bugünkü gündən daha gözəl, daha firavan, daha azad, demokratik görmək istəyirsə, hökmən seçkilərdə iştirak etməlidir. Heç kim seçkilərə laqeyd yanaşmasın. Heç kim proseslərə laqeyd yanaşıb, onsuz da heç nə dəyişməyəcək deyib, əlini yelləyib bu prosesdən kənarda qalmasın. İllər uzunu biz bu tipli məsələlərdə mövqeyimizi ifadə etmədən gəlib bugünkü günə çıxmışıq. Bəli,
Bugünkü gün Azərbaycan vətəndaşlarının sosial həyatda da, demokratik dəyişikliklərdə də, insan haqlarında da, azad məhkəmədə də, güvənli cəmiyyətdə də böyük əksəriyyətini qane etmir. Bunu hər biriniz məişət zəminində olan söhbətlərdən tutmuş siyasi polemikalara qədər hər yerdə deyirsiniz. Bircə gün onu seçki qutularında demək lazımdır. Bircə gün seçki qutularına gedib bunu öz səsindən bildirməlisən. Mən Azərbaycan vətəndaşlarının hamısını bu istiqamətdə 9 oktyabrda bütün bu proseslərin hamısında öz mövqeyini fərd olaraq, o cümlədən Ümid Partiyasının namizədi olaraq istifadə etdiyim İqbal Ağazadəyə gəlib səs verəsiniz və adımı axtarmağa da böyük ehtiyac yoxdur. Sırada birinciyə hesab edirəm çətinlik çəkməyəcəksiniz. Birincini işarə eləyib atsanız hesab edirəm ki, bu seçki Azərbaycanın gələcəyini dəyişən bir seçki olacaq. Sabah saat 12-də gəncəlilərin qarşısında olacağım. Bütün Gəncə cəmaatını da salamlayıram və onların da hamısını sabah saat 12-də Gəncə Dram Teatrında görüşə dəvətləyirəm. Uğurlar arzulayıram, qələbə Azərbaycan xalqının olsun deyirəm. Sağ olun. Qeyd alınmış prezidentliyə namizəd İqbal Ağazadənin təşviqatı üçün ayrılmış efir vaxtı.